Mən vətən oğlu yazır ki, ömür əmanətdir bilin a dostlar. Heç kəsin qəzaya dəyməsin başı. Eyb etməz ağladanda visal yaşı, gözünüzə kədər yaşı dəyməsin. Nadanlıq eləyib gülməyə nə var? Dünyanın sonunu görməyə nə var? Mərdin gülləsindən ölməyə nə var? Kişiyə namərdin daşı dəyməsin. Qoy yandırsın bəhməni bir el gözəli. Çünki daşa dəyib eşqin əzəli. Qoy məni öldürsün bir loğman əli. Amandı yarama naşı dəyməsin. Allah cəmi xalqımızı naşılardan gözləsin, qorusun. Fazıl Balım çox-çox xoş gəlir.